Kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Dağstanda həkimlər qadının ağzından uzunluğu 1 metrdən çox olan ilan çıxarıblar. Oxu24.com Rusiya Kievnə istinadla xəbər verir ki, elanın çıxarılması lentə alınıb. Səhiyyə Nazirliyindən verilən məlumata görə, Levaşi kənd sakini ağacın altında yatdığı zaman ilan sürünərək onun ağzına girib. Yaxınlıqda olan şəxslər ilanı çıxarmağa cəhd ediblər, amma mümkün olmuyub. Xəstəxanaya çatdırılan qadın həkimlərin səy nəticəsində son anda xilas ola bilib. Həkimlər qadının sağlamlığında heç bir problemin olmadığını bildiriblər.